Bir nəfər fikirdi ki, bir kitab başladım oxudum, alim dedi, nə alimi. Psixologiya mövzusunda bir kitab idi. Tir o kitabda oxudum, deyir, deyirlər ki, uşaq 3 yaşına çatanda 3-4 yaşında olanda tir öz böyünü hər şeyə qadir bilir. Amma evində uşaq olanlar bunu bilirlər. Elə bilər ki, atası böyüyü hər şeyi bacarar. Su suallar da budur ki, səndən kim falan kəs səndən güclüdür? Elə bilər ki, bunun böyündən güclü adam yoxdur. Uşağın belə bir psixologiyası var. 3 yaşında uşaq elə bilər ki, dey böyüyü hər şeyə qadırdır və ondan sonra deyir, yazır o. Deyir, uşağa zərbə vurmaq istəyirsənsə, onun özünü vurmaqdan çox gözünün qabağında böyüyünü vurasan bu uşağın ürəyinə elə yara vurur ki, istənilən sağalmazdı. Mən bunu oxuya-oxuya bu bir elmi nöqtə idi. De, bu elmi nöqtdən diqqətim yönəldi Çərbəla hadisəsinə. Bu şey deyirəm, ağıl, elm hətta kiçik səhnələrində də adamın əlindən tutur, əzadarlığı daha çox yandırır insanı. Deyir mən baxdım dedim bu 3 yaşlı qızlar ki, Həzrət Zeynəbə sığınmışdılar. Onlar Zeynəbi qudret bilirdilər. Deyir gör onların ürəyinə nə zərbə dəydi, onların gözünün qabağında o xanımı döyürdülər, əziyyət verirdilər. Bir uşaqlar hansı hissləri keçirdirdilər? O uşaqların məzlumiyyətidir bir Əlbəttə kitab oxuyanda daha çox canlandı mənim gözümdə. Baştan başa ağılla təhlil olunduqda Kərbəla hadisəsi çox yandırır insanı. Kərbəla hadisəsi o hadisədir ki, ən ağil adam dünən dedim əqli kul peyğəmbərdir. ən ağil insan, ən ağıllı adam bu hadisəyə göz yaşı töküb, belə hadisə baş verməmişdən qabaq. Hüseyn hələ körpə uşaqdır. Peyğəmbər ağlayır. Həsən hələ balaca uşaqdı. Ummü Salamə deyir ki, peyğəmbər yatmışdı. Həsən çörpəy idi. Gördüm qaşdı peyğəmbərə tərəf. Peyğəmbərə tərəf qaçanda mən istədim saxlayan mane olam ki, getməsin peyğəmbərə tərəf. Gördüm əlimdən çıxdı, özünü saldı peyğəmbərin bədəninin üstünə. Peyğəmbər də gözünü açdı, başladı şiddətlə ağlamağa. Deymən dedim ya Resulullah, deyəsən yuxudan oyandın, narahat oldun. Deyib baxdı mənə dedi ki, ummu sələmə, yox oxların, nizələrin yerin öpüb ağlayıram. Dey gördüm Hüseynin köynəyini çıxardıb sinəsindən öpür ağlayır. Boğazından öpür ağlayır siz o ox oh dəyən, nizə dəyən yerlər öpürəm. Bütün mərhələlərində həyatının peyğəmbər İmam Hüseynə ağlayıb. Peyğəmbər ən ağıllı insan idi. Ona görə hamıdan çox yanırdı İmam Hüseynin müsibətini. Əbəlfəzə dünyaya gələndə Həzrət Əli dillər məsciddə idi. Həzrət Əliyə xəbər verdilər ki, oğlum dünyaya gəldi. Əli Əleyhissalam -əl qasa qasa gəldi evə tərəf. Mən tarixdə 2 dəfə görmüşəm Həzrət Əli qasa qasa gedib bir budur ki, Həzrət Fatimənin şəhadət xəbərini Əl-Əli Əleyhissalamə -əl verdilər. Əli Əleyhissalam -əl məsciddə idi, dedilər Zəhranın halı pisdir. Bu sözü eşidəndə deyirlər ki, birinci özündən getdi. Ondan sonra özünə gələndə surduran kimi qasa qasa getdi evə tərəfdi. O qədər qasırdı ki, ayağı ilişdi, yıxıldı bir neçə dəfə. Həzrətəlinin də o səhnəsi görəndə, səhnəsini görəndə ürəyimiz parçalandı. Qasa qasa gəlmişdi. Bir də deyir, Əvəlfəsin doğulmaq xəbərini ki, oğlum dünyaya gəlib. Diq qasa qasa gəldi, Vüqarla dayandı beşiyin kənarında. Baxır oğlu təzə dünyaya gəlib. Ümmül-Bənən Əbülfəz anasıdır. Deymən uşağı təqdim elədim, götürdüm qucağıma, verdim ələləs salamla. Deyir, götürəndə parça çəkildi, uşağın qolu görsəndi. Uşağın qolu görsənəndə dey gördüm, elə gözü qoluna sataşdı, gözündən ixtiyarsız yaş gəldi. Əylədi qollarından öpdü birinci. Əbülfəz ilk dəfə qarşılayır ələləs salam qollarını öptü dedim: "Ağa, belə niyə ağlayırsınız? Olmaya bir nöqsanı var. Nəyə görə ağlayırsınız?" Dedi ummü Sələmə: "Bu qollar Hüseynin yolunda kəsilər." O günü görürəm elə bil ki, Hüseyn bu qolları yerdən götürüb öpür qoyur gözünün üstünə. Elə bil gözünün qabağında canlandı. Ummü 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 ləbənin də çox dəyərli xanım idi. Də götürdü Əbülfəzağanı beşikdə idi. Hanım Fatime Zehranın o yetim uşaqlarını yığdı bir yerə, dil dolandırdı onların başına, dedi mənim bu bir oğlum sizə qurban olsun, sizə fəda olsun. Ələlə salam can verir Ramazan ayının 19-cu gecəsidir, 21-ci gecəsidir. Başının üstə Həsən, Hüseyn, Zeynəbdir, Ümmü Gülsümdür. Əl -əl Ələylə salam gözün açdı gördü uşaqlar baş üstündə ağlayır gördülər gözü ilə kimisə axtarır. Zeynəb soruşdu atazan kim istəyirsiz? Buyurdu ki, Əbəlfəs hardadır? Zeynəb dedi ki, o biri otaqdadır, başını divara söyküb ağlayır. O qədər ədəbli idi ki, özündə səlahiyyət görmürdü ki, Zəhranın ballarının yanında dayansın. Özünü ona layiq bilmirdi. Həmişə kənarda dayanardı. Dey gördüm D dedi ki o biri otaqda başını divara qoyub ağlayır. Zeynəbə dedi, dedi get onu çağır gəlsin. Zeynəb digildi qollarını saldı Əbülfəza xanımın boynuna. Qardaş atam çağırır. Dir ağlaya ağlaya gəldi atasının bədəninin yanına. Həzrətlərli gözün açdı, gördü Əbülfəz diyanıb Hüseyni çağıb bin Hüseyni. Əllərini birləştdirdi, Əbülfəz ağaya baxdı dedi: "Oğlum Hüseynin bir ağır günü olar Cərbalada. O gün oğlumu tək qoyma, Hüseyni tək qoyma. O gün Hüseynə dəstək ol, Hüseynə kömək elə." Çarvan hərəkət eləyir Mədinədən çıxmağa. Əbülfəz ağa minir açına ki hərəkət eləsin dedilər anon çağırır ummulbənin çağırır əvəl fəzağa qayıtdı dala ummulbənin gəldi dedi oğlum gedirsən get amma son sözümü sənə deyim gedəsən hüsənsiz qaydasan sütümü sənə halal elənərəm birdən həsən qala hüsən şəhid ola diri gələsən sağ gələsən mənə lazımdırsan hüsənsiz qayitməyəsən aşura gün oldu Əliyinin vəsiyyətinə necə əməl elədi? Camil əməl elədi Əliyinin vəsiyyətinə. Bütün şəhidlər döyüşə gedəndə gəlib Əhləbeytin qızları ilə vidalaşırdı, sağollaşırdı. Əbu Fəz cəyin ki ayrılıq anlarını yaşamaq istəmirdi. Ruqeyyədən ayrılmaq çətidi. Odur ki, suyu bəhanə elədi. İmam Hüseynə qədə dağı onlar su gətirəm dedi, buyur, get. Gəldi xeymiyəyə su qablarını götürdü. Tələsi idi ki, su gətirib gəlirəm. Sanki istəmirdi ki, gəlsinlər Zeynəb onunla vidalaşsın, Ruqeyyə vidalaşsın. O anları yaşamaq istəmirdi. Və ona görə onun şəhadəti çox yandırdı ki, vidalaşmamışdılar. Onu diri gözləyirdilər. O yeganə şəhid idi ki, onun qayıtmağını gözləyirdilər. Hamı gözləyirdi. Getdi sudalıcan danışmıram nə oldu. İnşallah təfərrüatla, yəqin ki o məsələlər danışılar, o müsibətlər zikr olunar. Dey, birdən qardaş səsi qulağına gəldi. Ey, İmam Sən ağa eşitmirəm. Əvvəl fəzə ağa, onu qardaş adı ilə çağıra. Həmişə Mövlam, ağam deyərdi. İmam Sənin qardaş adı ilə çağırmazdı. Başa düşdü ki, yoh, vəziyyət başqa vəziyyətdir. Elə bil ki, istədi özünü inandırmasın. Zeynəbdən soruşdu ki, bu kimin səsidir? Zeynəbdidir, qardaş canım, fəda olsun sənə, Əbülfəzlin səsi. Deyib bu sözü deyəndə İmam Sənin rəngi saraldı. İmam Sənin rəngi saraldı. Zeynəb deyib gördüm, əlin apardı, qoydu belinin üstünə. Orda dedi ki, "Əl an inkəsərə zəhri, indi mənim belimsındır. Indi belimsındır. Bir adamın qardaşı gözünün qavağında atdan düşə ələmdarı, atdan düşə elə halaqalar. Füsəl deyir, taqətsiz gəldə bəlfəzətərə. Dey, yolda bir nə qədər müddət qalmış çatmağına. Gördülər əyildiyi yerə, baxdılar, gördülər bir kəsi qolu yerdən götürür, öpür, qoyur gözünün üstünə. gəldi əbəlfəzmin baş üstünə o qanla dolan gözlərin açdı bax demam hey ilə dedin sən elə bilmə ədəbsizliyi eləmə elədim sənə heç olmamışdı gələsən ayağa durmuyan amma vallahi qolum yoxdu bədəndə taqətim yoxdu qalxan ondan sonra dedin sən sən and verirəm o qabırğaları sınan anon zəhraya Sən məni bu vəziyyətdə çadırlara, xeymlərə aparma. Mən Ruqəyyəyə söz vermişəm. Qorxuram balam məni bu vəziyyətdə görə xəjalət dönədi. Çarvan qaydır Mədinəyə. Əvəl-əhz yaşlı oğlu qalmışdı Mədinədə. Onun təzə paltarları vardı, saxlamışdı ki, atam gələndə giyinərəm. Səs düşdü ki, Hüseynin çarvanı qayıdır. Ummulbənin durdu, o bayram libasını geyindirdi. Xəbər çatmamışdı Mədiniyə. Xəbər neçə ay sonra çatdı. İndiki zamanda öldü. Deyir paltarların geyindirdi, əlindən tutdu, gedək çarvanı qarşılayaq. Bir nəfər deyir, gördüm Ummulbənin gəlir. Əbülfəzıl oğlunun əlindən yapışır. Deyir öz özümə dedim ay Allah mən buna necə deyim 4 oğlu öldürüblər. Mən buna necə Əbülfəzıl xəbərini çatdırım? Bir öz özümə fikirləşirəm Ummulbənin gəlir. Dey, gəldi mənə yaxınlaşanda mənə baxan kimi dedi Bəşir Hüseynimdən nə xəbər? Zəhranın oğlunu soruşdu Fatimənin balasını. Mən deyir başımın aşağı saldım dedim xanım başınız sağ olsun Hüseyn şəhid oldu. Deyim mən bunu deyəndə ağladı gördüm Əvəlfəzin o yetim balasını nəvaziş eləyir. Başına sığal çəkir uşağa dedi bala başın sağ olsun yetim qaldın. Deyir dedim xanım sizə Hüseynin şəhadat xəbərini dedim. Əvəlfəzdən bir söz demədim. Dedi mən oğlumun qeyrətini bilirəm. Mümkündür sən şəhid ola mənim Əvəlfəzdim sağ qala. Ay Bağiyəni ziyarət edənlər. İki yerdə görərsən Əhləbeyti sevənlər cəm olur. Bir imamların qəbrinin yanında, bir Ummul Bənin qəbrinin yanında iki yerdə xüsusən cəm olurlar. Bu il möminlərdən biri mənə dedi, xəbər dedi ki, dedi orada Əbəlfəzağın anasına məndən salam deyərsən. Bir nəfərdir gəlirdim bəqidə gəzdim bu qəbrə çatanda bir ürəyim yandı. Gürüm görəsən bu kimdir, kimin qəbridir? Mənim ürəyimi belə yandırdı. Alimlərdən soruşdum, alim dedi ki, bu Əbülfəz ağanın anası Ummulbənin qəbridir. Bu gün də bəqidə o xanımın elə bir nanələr, nalələrinin səsi gəlir. Elə yana yana ağlıırdı dillər düşməndə keçəndə diyana bilmirdi. Neçə dəfə görüblər Mərvan oturub yerə diz üstə ağlayıb Ummulbənnin nohəsinə səs verir. Bunu mən hər il demişəm. Deyir belə oxşuyurdu. Öz də mötəbər rəvayətdir. Tarixdə qeyd olunub şeirləndiyib bu sözü. Deyirdi ki, əbəlfəz eşitmişəm əvvəl sağ qolunu kəsiblər, düzdür? Eşitmişəm sonra solqo ollu kəsiblər, düzdür, mənə düz xəbər çatdırıblar. Əbəlfəz eşitmişəm gözüə də ox vurublar, başı u da yaralayıblar, düzdür. Canım Abbas, canım Əbəlfəz, keş orada olaydım. Heç olmasa atdan yerə düşəndə gəlib başını alardım dizimin üstünə, ürəyim səriniyərdi. Digər burda Zeynəb kənardan baxırdı. Zeynəb gəlib diyanıb danışmur. Elə ki bu yerə çatdı ki, kaş orda olaydım, başu dizimin üstünə alardım. Orda Zeynəb diyanammadı. Zeynəb dilləndi. Dedi bu mətləbi bin yanma çox fəraqinə. Ummul mənim yerə yıxılmadı, aldı anam qucağına. Dedi altdan yerə düşəndə anam Zəhra gəldi. Ta cənnətdə qalanmadı. Gəldə Əbülfəzimin baş üstünə gəl balam gəl. Ələ lanətullah alal qawmiz zalimin. La havla və la quwwata illa billah el-aliyyil azim.